Baş çəkdiyim orta məktəblərdə şagirddən müəllimədək hər iş başındadır. Gül bayramına hazırlaşırlar. Kimin məktəbin divarlarını şagirdlərin əl işləri, çəkdikləri rəsmlərlə bəziyir, kimi də sərgiyə çıxaracaqları əl işlərini hazırlayırlar. Söhbət etdiyim məktəb direktorları deyirlər ki, artıq bir neçə ildir ki, məktəblərdə Gül bayramı qeyd olunur. Səbail rayonundakı 132 saylı orta məktəbin direktoru Aliya Təhmasib deyir ki, bu il də istisna deyil. Baxmayaraq ki, bir neçə gün öncə neft akademiyasında baş vermiş hadisə ilə bağlı bir qrup vətəndaş Gül bayramının təxirə salınmasını tələb eləyir. Allah onlara rəhmət eləsin. Bizim hamımız çox sarsıldıq o hadisədən. Əlbəttə, onlar hamısı bizim övladlarımızdır. Amma mənə elə gəlir ki, bu nə bilmirəm. biri obystramanı olması. Onlar da bizim gül kimi övladlarımızdır, fidanlarımızdır. Mənə elə gəlir ki, onların da xoşad uşaq olardı uşaqlar. Elə bil ki, elə onların da ruhu. Müxtəbəllərdə hazırlanan əl işlərindən ibarət sərgilər isə müxtəlif rayonların Heydər Əliyev adına parklarında təşkil olunur. Vatandaş qəsəbəsindəki parkda isə artıq çalçağır başlayıb. Baxmayaraq ki, mayın 10-una hələ 4 gün qalır. Parka əsasən Səbayil rayonundakı məktəblərin şagird və müəllimləri toplaşıb. 51 saylı məktəbin şagirdləri deyillər ki, indi onların dərs saatlarıdır, amma bayramda iştirak etmək üçün dərsdən azad olunublar.